Əziz tamaşaçılar, bu həftə Gədəbəy sakini 11 yaşlı Elvinin həyatı hekayəsi də kifayət qədər geniş müzakirə olundu. Çəkiliş qrupumuzun təsadüfən yolda qarşılaşdığı su satan oğlanla bağlı video qısa zamanda geniş yayıldı və rezonans doğurdu. Onun gündəlik su sataraq qazandığı 15 manatı atasına baş daşı qoymaq üçün topladığını deməsi isə hər kəsin ürəyini ağrıtmışdı. Amma yenidən Gədəbəyə yollanaraq həmin ailədə qonaq olan Mürvət Zalikoğlu həqiqətin bir qədər fərqli olduğunu üzə çıxardı. Bundan başqa, uşaqlara verilən müavinətlər barədə də qaranlıq məsələ vardı. Aidiyyət qurum buna da aydınlıq gətirib. Hədə, mənə də fərarsızdır. Xoğar qədər, oraya qədər. Hara geçsə? Keş, mindi işləməyə gəlmişdim. Nə işləyirsən sən? Sudan. Sən o suyu hara daşıyırsan? Mən burada çayır daşıyıram. Pulumu nağdarlar, bir tane pulumda. Neyi pul veriblər? 15. 15 manatı neyini yazsın? Aparıp nənəmə verəcəm. Nənə neyini yazacak pulu? Nənəm mi? Aparıp dədən başlasını zəldəcək. Atan rəhmətə gedib. Hə, anam 6 yaşımda qov gedib, qardaşımdın. İndi biz yetim uşağı işləyirik. Ötən həftə Gədəbəydə çəkilişdə olarkən yol kənarında təsadüfən bir az yaşlı uşaqla qarşılaşdıq. Bəli, 11 yaşlı Elvin. Elvin bizə həyatından, atasının dünyasının dəyişməsindən, anasının onları tərk etməsindən və hazırda qardaşı və nənəsi ilə birlikdə yaşamasından danışdı və Elvin bildirirdi ki, hər gün səhərdən axşama qədər restoranlara bulaqlardan su daşıyır və həmin yığdığı pula atasına məzar daşı düzəldəcək. Bəli, bu görüntülər və Elvinin dedikləri son günlər sosial şəbəkələrdə gündəmə çevrildi və hər kəs Elvindən danışdı. Biz yenidən qayıtdıq bura. Qayıtdıq ki, Elvinlə yaxından tanış olaq. Salam Elvin. Elvin buradadır. Necəsiniz ay bibi? Bu Elvini biz çəkdik, Elvini göstərdik, Elvin məşhur oldu maşallah. Bugün hər kəs Elvindən danışır. Salam Elvin. Necəsən? Yaxşı. Necəsinə görə şəbi? Necəsiz? Sağ ol. Yaxşı olun. Bibi, biz ötən həftə gəlmişdik Gədəbəyə, Slavyankaya. Elvinlə rastlaşdıq təsadüfən. Elvini bindirdik maşına, gəzdik, söhbət elədik. Elvinlə aramızda olan o diyaloq mən idim, mən idim. Elvin mən tanıyır. Elvinlə aramızda olan o diyaloq, kiçik diyaloq. Sonra biz onu montaj elədik, yüklədik sosial şəbəkələrə. Elvin, necəsən? Nə var, nə yox? Xəbərin var, son günlər hamı səndən danışır. Allah, bilmiş. Necə, bibi? Üçüncü adamsınız siz. Kim səndir? İki dənə kim idi? Nə tanıyırım kimdir qalan? İki qız, bir kişi bir ayrı, iki dənə kişi bir ayrı. Bilmirəm, heç haradan gəlmə. Nə dedilər? Gəldi, çəkdilər, getdilər, nəmi bilmirəm sizi kimi. Elvin deyir ki, qardaşım və nənəm, üçümüz yaşayırıq. Elvinin atası rəhmətə gedib. Bir, yanvarın 10-da. Yanvarın 10-da getdi. Nədən rəhmətə getdi? Heç sağlam adam idi. Başı hərləndə təzyiqi var idi, bir də şəkəri var idi. Nəsə, başı hərləndə belə bu sürüm, deyə oradan çıxanda görürsünüz. Buradan başlar düşəndə yıxılıb. Yıxılıb? Hə, yıxılıb deyə orada. Elvinlə danışanda deyirdi ki, anam bizi tərk eləmişdi. O tərk etmə nə vaxt idi təxminən? Yəni ki, Elvin neçə yaşı vardı? Elvin 16 yaşı var idi. Elvin indi 10 yaşı var. 11-nə indi təzə gedir, masayla keçir də, hə, 11-nə keçir. O bəndə 13 yaşı var. Elvin mənə deyirdi ki, danışanda, ötən həftə danışanda deyirdi ki, mən su daşıyıram, restoranlara pul qazanıram. Yəni qazanc başqa var mı gəlir yeriniz? Yox, heç gəlirimiz yoxdur. Özüm əkib səpirim onda, inəkdir saxlayıram, onu məhsuluna satıram. Məhləmin məhsuluna satıram, bax belə. Yağdır, pendirdir, şordur, qarib satıraq, bax belə. Pensiya alırsınızmı? Hə, alıram. Bəs Elvin gilə görə Elvin valideyn itirib, ona görə onlara ödəniş alırlarmı? Yox, hələ almırlar. Görək, indən belə hələ düzəlməyədi, bilmirəm. 5 ayda hələ vermirlər. Çünki adəti qurumların bununla bağlı reaksiyası var idi. Deyirdilər ki, Elvin gil, qardaşı ilə bərabər Elvin, ataları olmadığına görə ödəniş alırlar, müavinət alırlar. Yox, yox, hələ heç. Uşaq hal-hazırda atasının üstündə olub, atası rəhmətliyinə getdiyinə görə keçir anıya. Ana məhkəmə qaydasında həll olunub. Keçəcək nənəsinin üstünə və dövlət ailə başçısını itirmiş kimi bunu hər cür təminata götürəcək. Nənəsi ilə bu saat söhbət eləmişəm, hə, gün məsələsidir. Bugün sabah qətəmə çıxacaq, verəcəklər uşağa nənəsinə. Uşaq nənəyə keçəndən sonra istənilən yardım oluna bilər də? Bəli. İndiki durumda mümkün deyil, hə? Bəli, mümkün deyil. Heç anası da vermiş. Anasına alimət kəsirmiş, ucu 11 ayda o da vermiş. Dövlət Sosial Müdafiə Fondundan isə may ayına itibarən nənəyə hər uşağa görə 120 manat məbləğində ödəniş olduğu bildirilir. Anasının əlaqəniz var? Yox, yox, Allah, ilə adamı içməyə yaxın qoyarım.
Uşağını bırakan adamı, geceyle kapıdan çıkıp kaçan adamı getdi, saat 12 idi. Erinin sen de mənim bağışa yoldaşını apardı, polisə verdi. Bibi, niyə getdin? Yoldan azdı da. Yoldan azdı da, bana yoldan azdı, başkasından tuttu da oğlum. Elvin ve kardeşi az yaşlıdır. Məsələn, son günler hamı bunların bu yaşda işlemeyden danışırlar. Məcbursuz da yani bu uşağın işlemeyine. Yox, yox, mən heç deyirim işlemem. Allah'ımız haqqı, Kur'an haqqı. Bak, o söyleyelim ki, mən deyirim işlemem, yazıqsınız. Bu yaşda gelip sudaşıb karnını tırma. Mənim pensiyam sizə bəsdir. Məhlal becəriyir, imalınızdır, yiyib dururuq. Heç atası razı deyirdi. Dedi ki, bana gel işte mi, karnınızı mı su taşıyayım? Elvin bana deyirdi ki, pul yığıram ki, neneme vereyim, atamın baştaşını düzeltsin. Baştaşı var atasının? Allah var, ne danışırsın onu özüm aylığım. O uşağı kalmayıp, deyip ki, dana, o 2 manatdan baştaşım düzeltir. Ona ben 2250 manat pul vermişim. Yani çoktan düzelib de? He, o 2 ay var düzeltir. 2 ay? 2 ay. Kim düzeltti? Ben özüm düzeltim. Özü çektiniz xeyir. Hebe, kimse... Sosyal şəbəkələrdə son günlər yenə yazırlar ki, kimlərsə gəlib düzəltdim. Pensiyam yığdım da düzəltdim. He, vallahi özüm. Yəni bunu başdaşın başqa adam düzəltmir, özünüz. Heç kim, heç kim. Bir manat da heç kim qarışmır. Son bir həftədə çox məşhursan. Sosyal şəbəkələrdə, platformalarda hamı sənə danışır. Görənlər, bilənlər, bir-birinə deyənlər. Xəbərin var buna? Xəbərim var. Nə deyirlər? Deyir, məşhur olubsan, zat şey deyirsən, zəhmət deyir ki, sən... Sən TikTok'a çıxıbsam, deyirəm, ha, deyir, gəl çörək ye, deyirəm, olmaz, yemirəm, ha, müş olsun sizdə. İndi mənim nənəm kətər pişirir, hər bir şey bizə pişirir. Daha çox sən ona görə müzakirə olunur ki, belə dillərə düşdün ki, sənin orada bir kəlmən var idi. Hər kəs dedi ki, balaca Elvin, 11 yaşlı Elvin pul yığır ki, atasına başdaşı düzəltsin. Və 2 gün keçmədi ki, belə bir şəkil ortaya çıxdı ki, başdaşı var. Və məlum oldu ki, bu başdaşı sən demə var imiş. Yəni ki, necə oldu ki, sən onu dedin? Yəni, bir çaşdın mı dedin, yoxsa nətər oldu, nətər baş verdi? Çaşdım da, onu bildim, nənəm xəbərsiz qoydu da bizi, mən siz qov var dədəm üstünə. Elə, yəni sənin dədənin başdaşı olmasında xəbərin yox idi? Bura dedi, atamışsa get, deyim, yox, getmən, hələ getmən, özüm qoymadım, getmən, deyim, uşaqdan gel, ağlayın, verin, psikik. Yəni, baştaşı olmağına xəbər yoxdur? O uşaq bilmirdi, həqiqi bilmirdi. Bu uşaqlarla bağlı arzularınız nədir? Yəni, bilirəm, çətindir də, indiki zamanda ataları yox, anaları yox. Arzularınız nədir? Yəni, istəyirləriniz nədir? Allah mənə deyilməyə versin, onları bilmirdi. Sizdən başqa o uşaqların bugün bir dayağı var mı? Yox, heç kim, heç kim. Yox, heç kim yəni. Tək siz sizə? Hə. Kim bakacak, kim büyütmeli, ben büyüdüm. Ben yürüyüm, temizleyelim, simizleyelim, yedirdim, tabi onları pişirmişim, bak bunları. Allah diye oradan kete alayım, değil mi abla, özüm pişireceğim kadın, ama Allah'a şükür. İneğiniz var, ya, peynir de şort, peynirle pişirelim özüne. Elvinin atasının dəfn olunduğu məzarlığa gəldiyi, bəli, məzardaşı var. Nənəsinin də dediyinə görə təxminən 2 ay əvvəl məzardaşı qoyulub, amma Elvinin bizə elə deməyi sadəcə məlumatsızlıqdan baş verib. Nənənin dediyinə görə uşaqların bu barədə məlumatı olmayıb. Yəni, uşaqlar Elvin və qardaşı gəlib atalarının məzardaşını görməyiblər və bununla bağlı onlarda məlumat olmayıb. Bizim çəkilişdən sonra Elvin bu barədə məlumatlı olub və onu bura gətirərək şəklini çəkiblər.